Sabiq Mədəniyyət Naziri Əbülfəz Qarayev Moskvada biznes fəaliyyətinə başlayıb. Qarayev bu ilin may ayında Korporasiya C adlı şirkətin 50%-lik payını satın alaraq iki təsisçidən biri olub. Korporasiya C şirkətinin digər təsisçisi Əbülfəz Qarayevin biznes ortağı Rusiya vətəndaşı Levkoviç Aleksandr Nikolayevicdir. Hər iki təsisçinin şirkətin nizamnama kapitalındakı payı 10 min rubl təşkil edir. Məlumat üçün bildirək ki, Əbülfəz Qarayevin şirkəti 11 iyul 2016-cı ildə dövlət qeydiyyatına alınıb. Rusiya qanunvericiliyinə görə şirkətin fəaliyyət sahəsinə balıq, xərçəng kimilər və malyuskalar da daxil olmaqla digər ərzaq məhsullarının topdan satışı daxildir. Onu da qeyd edək ki, Əbülfəz Qarayevin qızı Suad Malekiya da uzun illərdir ki, Rusiyada biznes fəaliyyəti ilə məşğuldur. Suad Malekinin yeganə təsisçisi olduğu Qals şirkəti 5 iyul 2013-cü ildə Moskva şəhəri Tatarskaya küçəsi 7 ünvanında dövlət qeydiyyatına alınıb. Şirkət daşınmaz əmlakın alqı-satqısı ilə məşğuldur.